Hər kəs salamlayıram, dəyərli izləyicilərimiz. Hal-hazırda 12 saylı kataloq dövründəyik. Kataloqumuzun çox gözəl, unikal imkanları var. Bu imkanlarından biri də Fabelikdə wellness kokteyllərinin aksiyasıdır. Balanslaşdırılmış qida, insan orqanizminə lazım olan miqdarda zülallar, karbohidratlar, vitaminlər, minerallar hər biri bu kokteylimizdədir. Və bu kokteyldən istifadə edərək biz sağlam şəkildə həm arıqlaya, həm də kökələ bilərik. Bir sözlə formada qalmaq istəyən xanımlar wellness kokteyllərinə müraciət edə bilərlər. Və hal-hazırda kataloqumuzda çox gözəl bir aksiya var. 1 plus 1 bərabərdir 3. Yəni 2 kokteyl sifariş edən məsləhətçilər və yaxud da ki, fərqi yoxdur alıcılarımıza 3-cü kokteylimiz hədiyə olaraq veriləcək. Odur ki, bu imkanı qaçırmayın. 5 sentyabr tarixinə qədər wellness aksiyasından siz də yararlanın.